Salam əziz 53 Azadlıq kanalının izləyiciləri. Bugünkü müsahibimiz 54 saylı Şabran Siyazən Seski Dairəsindən Millət Vəkilliyinə namizədliyini irəli sürmüş Qurbanov Sadiq Haqverdioğludur. Xoş gördük, Sadiq müəllim. Xoş görmüşük. Zəhmət olmasa özünüz haqqında məlumat verərdiniz. Özüm haqqında məlumat, 1972-ci ildə Şəhər rayonunda doğulmuşam. 3 aylı təhsilim var. Bakı Dövlət Universitetinin Mexanika Riyaziyyat Fakültəsini, həmin universitetin Hüquq Fakültəsini, sonradan isə Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçilik Akademiyasının Dövlət və Bələdiyyə İdarəetmə Fakültəsini bitirmişəm. 2006-cı ildən elmlər namizədiyəm, texniki elmlər üzrə. Azərbaycan Respublikasında belə deyək ki, kifayət qədər milli vətənpərvərli ruhunda yetişən gənclərdən biriyəm. Bugün də neft və qaz sənayesi işçiləri həmkarlarının sədr müavinəyəm. Nə deyim özüm haqqında? Özüm haqqında yəqin ki, bugünə qədər sosial şəbəkələrdən hamımıza məlumdur. Bəli, Sadiq müəllim. Seçiciləriniz sizə nə üçün səs verməlidir? Seçicilərim, təbii ki, tək mənə deyil, hər bir seçici öz namizədinə qiymət verərək, onun keçmişinə, fəaliyyətinə, bugünə qədər etdiklərinə, onun arxasında duran siyasi partiyanın xalq üçün etdiklərinə dəyər verərək qiymətləndirməli, ona görə səs verməlidir. Və mən də hesab edirəm ki, Yeni Azərbaycan Partiyasının üzvü olaraq mən də bugünkü dövlətimizin möhkəmlənməsində partiyamızın rolunu nəzərə alaraq və mənim də partiyadakı xidmətlərimi nəzərə alaraq bu xalqımız, seçicilər səs verməlidir. Eyni zamanda da mənim avtobioqrafiyam, şəffaf keçmişimin olması da bu yöndə mənə bir köməkdir. Sadiq müəllim, əgər deputat seçilsəniz, öz fəaliyyətləriniz nədən ibarət olacaq? Təbii ki, dövləti və dövlətçiliyin möhkəmləndirilməsi ilə bağlı bütün problemlər, problemlər yox, prioritetlər mənim üçün də prioritet olacaq. Dövlət rəhbərdən apardığı siyasət mənim üçün əsas məsələlərdən biri olaraq onu dəstəkləmək, onun siyasətinə təkan vermək və bu yolda əlimdən gələni əsirgəməmək. Digər məsələ isə bu millət vəkili yəqin ki, adından göründüyü kimi bir təmsilçidir. Təmsil etdiyim rayonların problemlərini aidiyyatı orqanlar qarşısında qaldırıb və onların həllinə nail olmağa çalışacağım. Bugünkü hakimiyyətin siyasi xəttini dəstəkləyirsinizmi? Bu biraz mənim bu dediklərimdən sonra bu sual öz cavabını tapmış hesab olunsun. Təbii ki, bu partiyanın hakimiyyətdə olması, Yeni Azərbaycan Partiyasının hakimiyyətdə olması əslində elə bir hakim partiya kimi görülən işlərin biz təməlini qoyanlarıq. Təbii ki, dəstəkləyirik. Siyazən və Şabran rayonlarının bugünkü vəziyyəti sizi qane edirmi? Bizi heç nə qane eləmir. Çünki qane eləsə inkişaf olmaz. İnkişaf bizi qane etsəydi, bugün burada Prezidentimiz Cənab İlham Əliyev bu qədər islahatlar aparmazdı, istər qanunvericilik sahəsində də ehtiyac duyulmazdı. Görülmüşlər çoxdur. Nəzərə alsaq ki, təksənə bir il ərzində burada 100 kilometr yol çəkilib. Bir il ərzində, məsələn, son 5 ildə burada tək bir Şabran rayonunda 21 məktəb tikilib, təmir olunub, 5 model tipli məktəb yaranıb və yollar çəkilib, qazlaşmanın səviyyəsi artıq 95%-ə çatıb. Bu, böyük bir rəqəmdir. Amma bundan bağlı kiçik də olsa problemlər var. Təbii ki, bizi qanə etməyən də budur. Çünki bizim məqsədimiz hər bir vətəndaşın layiqli və dünyadakı, belə deyək ki, müqayisə etsək, ən güclü dövlətləri ilə də yaşayan insanlarla eyni səviyyədə yaşamasına nail olmaqdır. Mən də bu yolda öz üzərimə düşən vəzifəni layiqincə gəlməyimə hesab edirəm ki, söz verirəm və çalışacağım. Şüarınız nədir? Daha güclü Azərbaycan naminə. Bugün Azərbaycan güclü Azərbaycandır, biz daha güclü olmağa çalışırıq. Daha güclü olmaqla biz daha güclü Azərbaycan naminə bütün bu işləri görəcəyik. Sonda seçicilərinizə nə demək istərdiniz? Seçicilərimə
Təbii ki, hamısını salamlayıram, alqışlayıram. Əgər bu efir vasitəsilə yəqin məni izləyənləri, seçicilərimə 9 fevral 2020-ci ildə seçkilərə gələrək mütləq öz seçicisinə kim istəyirsə dəxli yoxdur. Amma düşünüb, daşınıb, layiqli özlərinin ürəyi istəyən bir namizədə səs vermələrini səsləyirəm. Amma mütləq yazsınlar və biz dünya görsədək ki, bizim seçicilərimiz aktivdir, bizim seçicilərimizin öz səsi var və həmin səs Azərbaycanın seçilməsinə xidmət edəcək. Sadiq və biz də 53 Azad TV kanalı olaraq 9 fevral 2020-ci il parlament seçkilərində sizə uğurlar arzulayırıq. Təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Vaxt ayırdınız. Sağ olun. Təşəkkür edirəm. Çox sağ olun, mənim.